Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Azərbaycana karşı açık şekilde faaliyet gösterir. İran da onu her zaman gizli destekleyir. İkinci Qarabağ müharibəsindən sonra İran bu təxribatları təəssüflər olsun ki, açıq şəkildə həyata keçirir. Azərbaycan bütün gücü ilə bu təxribatların qarşısını alır və bundan sonra da istənilən təxribatın qarşısı alınacaq. Azərbaycanın həm silahlı qüvvələri, həm də təhlükəsizlik orqanları çox güclüdür, ayıq-sayıqdır. Regionda və dünyada gedən proseslər izlənilir, təhlil olunur və lazımı addımlar atılır. Bu fikirleri bir qaza açıqlamasında hərbi ekspert Emin Həsənli İran və Ermənistanın birlikdə Azərbaycana qarşı hərbi hücumu hazırlaşması barədə yayılan xəbəri şərh edərkən deyib. Əgər Ermənistan yenə hər hansı oyunlara gəlib bu təxribatları davam etdirəcəksə, bu dəfə vəziyyəti daha ağır olacaq və daha ağır cəzalar alacaq. İran isə hansısa açıq təxribatı, müharibə cəhdləri törədəcəksə, Fars rejimi özü bir dəvəlik tarixin arxivinə keçəcək. Orada yaşayan 30 milyondan çox Azərbaycanlı və İranda yaşayanların böyük hissəsi rejimdən narazıdır. Siyasi, iqtisadi, mədəniyyət, təhsil sahəsində, insan haqları sahəsində və bir çox sahələrdə kifayət qədər problemlər var. Ona görə də hesab edirəm ki, İran da Ermənistan da bu addımları atanda iki dəfə düşünməlidir. Yox, əgər düşünməyəcəklərsə, zərəri birinci növbədə özləri üçün edəcəklər. Azərbaycan dövləti çalışır ki, regionda sabitlik qorunsun və normal münasibətlər olsun. 30 ildir ki, bu müharibənin sülh yolu ilə aparılması üçün də Azərbaycan xeyli səbr etdi və sonunda öz torpaqlarını işğaldan azad etdi. Bütün tarixi proseslər də onu göstərir ki, İran rejiminin sonu yoxdur. Ermənistanın isə bir dövlət kimi mövcudluğu sual altındadır. Ermənistan layihə dövlətdir. Son dövrlərdə Fars rejimi və Fransa onu daha çox dəstəkləyir. İran və Ermənistanın təxribat qrupunun Azərbaycanın Laçın və Qubadlı rayonları istiqamətlərində hücum planlaşdırılması faktını nə təsdiq etmək olar, nə də inkar. Azərbaycan dövlətinin yetərli hazırlıqları var. Yeni ərazilərdə ilk iş infrastruktur və yeni hərbi hissələrinin tikilməsi, komanda birliklərinin yaradılması oldu. Azərbaycan dövləti bunun üçün lazımı işlərin hamısını görüb və davamlı olaraq da bu işləri aparır, deyə ekspert bildirib.